Azərbaycan Respublikasının silahlı qüvvələrinin yaradılması müstəqil Azərbaycan dövlət quruculuğunun mühüm nailiyyətlərindən biridir. Əsası hələ 1918-ci il Azərbaycan Xalq Cümhuriyyəti dövründə qoyulmuşdur. Azərbaycan ordusunun ənənələri müasir dövrdə də qorunub saxlanılır və inkişaf etdirilir. Bu isə ümumi liderimiz Heydər Əliyevin ciddi səyləri nəticəsində mümkün olmuşdur. Ali Baş Komandan Heydər Əliyevin rəhbərliyi altında silahlı qüvvələr quruculuğu sahəsində aparılan işlər ölkəmizdə mütəşəkkil, qüdrətli ordu yaratmağa imkan vermiş, onun gələcəkdə daha da möhkəmlənməsi üçün əsaslı zəmin yaratmışdır. Tarixi varislik ənənəsi uyğun olaraq, ümumi liderimiz Heydər Əliyevin fərmanı ilə Azərbaycan Xalq Cümhuriyyəti dövründə milli ordunun yarandığı 26 iyun günü hər il Azərbaycan Silahlı Qüvvələr günü kimi bayram edilir. Bugün ulu öndərimiz Heydər Əliyevin dövlətçilik hissini, milli inkişaf strategiyasını, müasir dövrün çağırışına uyğun olaraq daha da zənginləşdirən və uğurla gerçəkləşdirən möhtərəm prezidentimiz Ali Baş Komandan Zati Aliləri Cənab İlham Əliyevin yorulmaz fəaliyyəti, məqsəd yönlü, düşünülmüş və pragmatik siyasəti nəticəsində dövlət müstəqilliyimiz günü gündən möhkəmlənir, daha da qüdrətlənir. Bugün Azərbaycan Silahlı Qüvvələrinin quruculuğu prosesi davam etdirilir və ordumuz inkişaf təkmilləşmə dövrünü yaşayır. Xalqımız silahlı qüvvələrimizin Ali Baş Komandanın möhkəm iradəsi və səyi nəticəsində ölkəmizin ərazi bütövlüyünün tezliklə təmin olunacağına və üçrəngli bayrağımız işğaldan azad edilmiş torpaqlarımızda dalanacağına əmin idi. 26 iyun Silahlı Qüvvələr günü münasibəti ilə başda Ali Baş Komandan İlham Əliyev olmaqla bütün hərbiçilərimizi ürəkdən təbrik edirik. Bütöv Azərbaycan arzusu ilə. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilmərik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilmərik, təsəvvür edə bilmərik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.